2019-cu il martın 7-sində Abşeron rayon yanğında mühafizə xidmətinin əməkdaşları tərəfindən Abşeron Gənclər şəhərciyində bina 76 mənzil 23-də baş vermiş yanğının qarşısı alınıb. Mənzildə çarpayda ev sahibi Namiq Şıxməmmədovun meyti aşkar edilib. Araşdırmadan məlum olub ki, mərhumla gecə evdə qardaşı oğlu 24 yaşlı Məzai Şıxməmmədov olub. Həmin gün o, Sumqayıt şəhərinin 17-ci mikrorayonda yaşadığı mənzildə şübhəli şəxs qismində saxlanılıb və dindirilərkən birlikdə spirtli içki qəbul etdikdən sonra əmisinə xəsarətlər yetirdiyini etiraf edib. Təyin olunan məhkəmə tibbi ekspertizasının rəyinə görə Namiq Şıxməmmədovun ölümünə açıq kəllə beyin travması, boğulma ilə müşahidə olunan boyun üzlərinin əllə sıxılması, eləcə də dəm qazından zəhərlənmə səbəb olub. İstintaqla müəyyən edilib ki, Məzair əmisi Namiq Şıxməmmədovla martın 6-sında Sumqayıt şəhərində görüşüb. Marketdən spirtli içki aldıqdan sonra birlikdə əmsinə məxsus Abşeron Gənclər şəhərində yerləşən evə gediblər və orada yeyib içiblər. Ayın 7-si səhər saat 6 radələrində Namiq Şıxməmmədov aralarında yaranmış mübahisə zamanı Məzairə təhqiramiz ifadələr işlətməklə evdən getməsini tələb edib. Bu hərəkətinə görə Məzair qisas məqsədi ilə əmisini yatağına yıxıb, yumruqla çoxsaylı zərbələr endirib. Sonra boğazından tutaraq onu boğub. Müqavimətini tam qırmaq üçün boş araq şüşəsi ilə onun sifətinə 2, başının arxasına isə bir dəfə zərbə vurub. Əmisinin huşsuz vəziyyətdə olduğunu, lakin ölmədiyini görüb. Mənzil yandırmaq üçün çarpayıya od vurub, hadisə yerini tərk edib. Namiq Şıxməmmədov aldığı xəsarətlər və tüstüdən zəhərlənmə nəticəsində hadisə yerində ölüb. Dindirilən zaman Məzahir əmisi ilə dost kimi tez-tez görüşüb yeyib istəyənini bildirib. Onun sözlərinə görə martın 6-sı əmisi ilə birlikdə Sumqayıtda yerləşən kafedə spirtli içki qəbul etdikdən sonra oradan çıxaraq marketdən əlavə spirtli içkilər alıb və əmisinin evinə gediblər. Evdə spirtli içkiləri içərkən Namiq aqressivləşib və Məzahirin ailə üzvlərinin ünvanına söyüşlər işlətməyə başlayıb. Daha sonra evindən çıxıb getməsini tələb edib. Məzahir isə gec olduğunu və bu vaxt heç yerə gedə bilməyəcəyini deyib. Əmisi üstünə gələndə onun sifətinə yumruqla xəsarətlər yetirib, zərbələrdən Namiq çarpayıya yıxılıb. Sonra boş araq şüşəsini götürüb, əmisinin başına zərbələr endirib. Mənzildən çıxarkən mobil telefonlarını götürüb. Məqsəd əmisinin kimlərdənsə kömək istəməsinin qarşısını almaq olub. Telefonları isə 2 mərtəbə aşağıda su sayğacı üçün nəzərdə tutulan qutuya qoyub. Taksi ilə Sumqayıta qayıdıb. Səhər anası onu yuxudan oyadıb, atasına zəng edərək əmisinin öldüyünü xəbər verdiyini bildirib. Məzari Şıxməmmədov əlavə edib ki, yanğını o törətməyib və bundan ümumiyyətlə xəbəri yoxdur. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Məzari Şıxməmmədov 17 il müddətinə azadlıqdan məhrum olub.